Sual verilir ki, ixtlas nədir? Yəni bu haqqda danışardız. İxlas səmimiyyət deməkdir. İxlas, yəni xalis sözündən götürülüb, insan etdiyi əməlləri təmiz şəkildə həyata keçirməsidir. Yəni ora heç bir şey qarışdırmadan İnsanlar görsün, eşitsin, tərifləsin. Yəni insanların qəlbində sevgi qazanmaq, yəni bu kimi niyyətlərin olmamasıdır. Və yaxud da başqa məqsədlər ola bilər ki, onlar hamısı ixlasa ziddir. Yəni ixlas odur ki, yəni orada heç bir maraq güdülmür. Yəni sırf Allahın rizası üçün edilən əmələ deyilir. Və alimlər həmişə bu misalı gətirir ki, Allah təala Quranda Ən-Nahl surəsində buyurur ki: "Və inneləküm fil-ən'am läibrə." Həyəcə malqərədən sütünün bir ibrət vardır. "Nusḫīkum mim məfī buṭūnihim min bayni farsin və damin labanan xalīsan sā'igan liş-şāribin." Biz o malqərədən siz süd içirik və süd ifrazatla qanın arasından çıxır. Yəni bu özü böyük bir möcüzədir. Süd ifrazatla qanın arasından çıxır, içərisindən çıxır amma necədir? Halisan tər təmiz. Tər təmiz çıxır. Yəni sən o süddə nə qanın rəngini görə bilərsən, nə də ifrazatın qoxusunu duya bilərsən. Və Allah Taala da bizdən istəyir ki, yəni bizim etdiyimiz əməllər də o qədər təmiz olmalıdır. Əgər südə o qan qarışarsa və ya ifrazat qarışarsa, o süd artıq yararsız olur, istifadə olunmur, atılır. Və həmçinin insanın da etdiyi ibadətlərinə başqa niyyətlər insanlar görsün, eşitsin, tərifləsin. Niyyətləri qarışarsa, artıq o ibadət elə bilik ki, olmamış kimidir və üstəlik insan, yəni günah qazanır. Və ona görə də insan hər hansı bir əmələ başlamazdan əvvəl gərək niyyətini yoxlasın. Sual versin ki, mən bu əməli nə üçün edirəm, kimin üçün edirəm. Əgər orada başqa maraqlar, məqsədlər varsa, o əməli etməməli, nə qədər ki, niyyətini düzəlt. Niyyətini düzəltdikdən sonra insan irəliləməli, addım atmalıdır.